dandini taştana. Donalar çirmiş puştana. Mən gözəl balam. Balamın bugün 40 olmuş. Bugün qonaqlar gələcək. Çərə gəlsin, çərə gəlsin. Can, nə mürtdür, nə mürtdür, başa da düşmə ömür. Bilin, çərə gəlin, çərə gəlsin. Ay, senin başına dönərəm. Sen kimi oxşadın belə? Baba, sen zanki işləmə. Ay, senin bunu qıbını. Adam bulas kimi danış. Ay, canım ya, qıqıl deyir balam. Mamaya təpiyə. Mama çişərən səndən. Bax, çöşüm mənim. Qonaqlar gələcək, ağlamasın. Seda, Seda, gəl, marçamırsın, marçamır, gəl. Elmi pişir balasıyam, gəl. Sən səyir, gəl. Bu da ağzı üstə buraya, gəl. Maman balası qonaqlar gəldi. Maman balasını yaxşı yapacaq. Ama sən can, başın qaçmasın. Gedim, can. Sən gələ, gələ, canavar kimi yapışacaqlar. Antrikotdan, mantrikotdan yiyəcəklər. Mənə də antrikotu sümüyü verəcəklər, gəmir. Gəlin qızlar, gəl, həmişə siz gələsiniz. Gəlin, gəlin. Gəl. Ay! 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 Ay, bu nə şeydi? Ay! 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 Qızlar, baxın, baxın, güldürəm, bax. Ay, get burda! Maçılır gəlin. Bana gəl, gəl! Ay, qızıl deyil, nəsə qızıl deyil, nəsə qızıl deyil, nəsə qızıl deyil. Ayrım, ayrım, oxşayıb belə. Nə bilim, ay qız deyirlər, atasına oxşayır. Yo, atasını 100% oxşamır. Keç deyəm, o kim oxşamışam mı? Bu başqa sortdur, atasını oxşamır. Oxşayır axı. Onun sortuna deyəcəm, mənim oxşayır. Ay, ay, maşallah, maşallah, pum, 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 pum. Göz gəlməsin. Ay, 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 Topolim, ay, neçə kilodur? Ay, qız 4 kilo 800 qram. Yalandır, yaz, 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 yaz. Gözləyəcək, ay, çox olar, 4 kilo yarım oxşam. Qoy bir baxım, qoy bir baxım. Elə, elə, qarpın seçmirsən, elə mə? Ay, qız, rahat 5 kilo yarım olar, bu. Nə bilmə, ay, qız 4 kilo 800 qram dedilər də, bala qədər. Ay, 40 gündə artıb da, uşaq da. Yemək, yemək, istəmirəm, sən yed, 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 yed. Ay, qız, uşağı bezdirməyin, də uşağı bezdirməyin. Ayda, mən kim o deyim, mən adamı deyim. Almışsın, almışsın. Ləna, ləna, yerəmi mən bunu yeyim. Ye, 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 gözünü ye. Əlində atı, əlində atı. Ay, dinə qoyayım. Ay, dinə qoyayım. Ay, bunu öpəcəm, imə. Ay, Gülşə, ay, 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 çıxır. Gülşən, liftdən qalxanda mən nə dedim? Birinci mən öpəcəyəm onu. Sən çal yeri gəlir. Şəkər bura ayaqlarından öpəmin. Ay, gəl, gəl. Ay, qız, imkan ver. İmkan verdən də öpəmin. Ay, qız, ay, yaqlıq, şirindir, şirin. Ay, şirin. Sən gələ, sən gələ, sən gələ. Səp, səp. Muştana. Ay, az, mən bunu dişləyəcəm. Dişlə. Mən bunu bu əlində bəcəm. Ətin, inəməm. Ay, qız, xoşu gəldi, sənlə. Bu varam, bu mənim niyankam olar. Yatarım mənim qucağımda. Mənə bax. Yatırsın da mənim qucağımda da. Mənim predomu sən dəyişərsən də. Yaxşı. Məni sən prinsip qala, yaxşı. Ay, qız, mənim köpümü sən çıxar. Baram, gəl, gəl də. Ay, qız, böyüsün, oğlumu alacam sənə. Can, məni alacaq sən? Alacam, alacam. Az belə kişini kim gözləməz ki, gözləyəcəm. Danışdıq, ha! Danışdıq, ha! Alacaq sən, bir şey misin? Alacaq. Gəl, səndən, ona bak, gəl. Mən Priyedodan çıxan gün birinci kim sənə almaqdır? Qıqıl deyirəm, nə deyirəm? Qıqıl deyirəm. Deyirəm,
deyirəm ki, səni alacam da. Qığıldı elə qığıldı. Dini qubuni. Bax, dini qubuni. Bunun köpü var, elə. Canım oldu, canım oldu. Sən uşağı yedizdirəndən sonra köpün çıxardırsa. Adı səbrim, hələ birinci şapkını içirmişəm mən. Lazım qəbdə, mamam. Bak, ehtiyatsızlıktan da kalça baş verirsin, iyi gel. Hayırlı ben de, köpün çıxart həmişə. Ay kızlar, kapı döyülür, mən gedim açım. Gelin. Sen de gelin. Ay Selin. Sen de gelin, bana bak. İyi de anlarım ben noktada. Gel, gel uşağına. Ay Selin. Ay Selin. Kızlar, gör ne deyirəm. İndi biz bunun bələyinə nə qədər pul qoyaq? 100 qoysaq bəsdir. Ay kız, yox, 100 nədir? 100 eləmişsiniz, bir manatdır. Bu şəhər ciyərin yansın. Mənə bax, bunlar cavan ailədirlər. İldə birini dünyaya getirəcək indi bu qız, uşaq. Gərək indi gərək hər dəfə 100 manat ala. Bəs nə qədər verir? 55-di. Düz deyirik, düz deyirik. 50-liyəm mən. Gör nə deyirəm. Eşdirsən ay qız, bayaq mamasının yanında özüm şey eləmədim. İndi anadır da, baxma, hər anaya öz uşağı şirindir. Sən canın nə gündə uşaqdır bu? Az, elə bil ki, bu uşaq bir dəfə böyük olub, balacalaşıb. Ana, onu görə dedim, atasını oxşamır. Ana, bayaq deyirdin, budundan öpüm. Ne öptün budur, bana öptün bu. Öpəs, gələsənə budumlara, dədən də öp. Az, kişi oxşayır, qoca kişi oxşayır. Elə bu 50 manatlı uşaqdır, 50 manat qoysaq bəsdir. Sən canım, ağzına bax, bununla bax. Ay qız, ayıb deyir. Ay, xala xətirim qalmasın deyə gəldik də indi. Ay qızlar, ayıb deyir, 50 manat, 100 manat, nə deyir? 200 manat qoyaq da uşağın başına. Sən canım, 200 manat. Mənim adam budur da, mənim adam budur. Sən qiymət ver, ey, bax, sən var ha, qırmızı var. Sən üstümə mən qusum, sən də bax. Görəm, əbi, onu al, kəsəm, al da mənim sən. Al da mənim. Ay, gəl, gəl, gəl. Özgəsi yox. Vay, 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 vay. Qardaşımdır, qızlar, tanış olun, qardaşımdır. Gəl, hozu gəldi də, hozu gəldi. Dayısının gül balasına nə? Predo! Ay, vay, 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 vay! Ay, vay, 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 Oynayır, dayısı oynayır səyinə. Hayır, lak dayısını görəndə elə sevinir, elə sevinir ki, dayısın balası. Hə, bu oyamı sən niyə saçını çıxartmırsan, hə? Qurban, başına dönək. Müştənyom deyir, müştənyom. Başına gəlirik, xoşdur. Nə var, nə var gəzdi də, nə var gəzdi də. Müştənyom deyir mənim, o qıcağımı alıb aparıb gəlindirəcəm. Tiyan, ona bak. Ona bak, gör necə xoş gəlir. Atası kimi şor göz deyə. Ay qız, yox ha, atasını oxşamayıb şor göz deyə. Sən bu, mənim anamın adını sən çıxardacaq. Amma alimentin onu möhtəz eləmədən sən də. Can, bakıyım, mığıl deyir, bakıyım. Əkinə, əkinə, əkinə. Bu gecə yatmaz, hə, day. Qızlar, qızlar. Gəlin, gedək biz süpürəni düzəldək. Hə. Hə. Hə, hə. Abici, abici, abici. Oxuyun, oxuyun. Maşallah olsun, ha. Mən də onu deyirəm. Düz çöyrərsən başına şahın, ay qız. Gözümüz gedək hər şaha. Nə, baxma, uşaqam, ha, buradayım, ha. Ay qız. Deyirəm, biz nə vaxt evlənirik, bizimlə belə uşağımız olur. Ya, mənliydi, mənliydi o. Mənliydi, ha, mənliydi o. Uşağa gedən yol elçilərdən keçir. Hər gecə boş-boş SMS göndərməkdənsə, elçilər bir göndər. Ay, hozu, hozu, mənliydi o. Bizə mənə öpü verib, adı mənlə çıxıb onu. Dəyim, onunla işin olmasın. Hozu. Hadi, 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 gözlə, gözlə. Haradan keçir, az deyirsən? Elçilikdən. Az elçiliyin əmə nədir ki, göndərək də. Mən nə etmə, demədim, mən demədim, böyük sən alacaq. Dinin qubunu. Nə deyirsən? Sənə bunlar dəlin nə gedir, bu qız alacaq. Da, hamını yığınmır, hamını yığınmır. Evlənəm. Ay, nə olur? Vaxtıdır. Siz gedin o birisi otağı, mən bunu yatızdırım. Yo, yo, yatızdırım, mən yatım onu alacaq. Yo, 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 yo. Gedin, çıxana gedsən də. Gedək, cana gedək. Gəl, cana. Gəlin, mətləxə çıxarı qoymuyor. Lay, lay, lay. Dandini, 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 dandini,
Alam geldi. Yavaş. Yattım. Gitmedik. Kızlar. Ay kızlar. Koyun görüm para yetti. Onlar koymayayım evlenmeye.